mahalından olan Cəbrayıl, Zəngilan, Azərbaycanın hər yerindəndir Tahir müəllim. Ondan sonra ödüllərimiz olacaq. Təbii ki, Vəhdətdən də bizim dəyərli zabitimiz, ziyalımız, hüquq şöbəsinin rəhbəri danışacaq. Buyur Tahir müəllim. Təşəkkür edirəm İsmail müəllim. Salamlayıram müsbikləri. Hörmətli qonaqlar, əziz qardaşlar, hörmətli qazilər, şəhid ailələrimiz, şəhid bacıları, qardaşları, ataları, anaları və hörmətli Ermənistanın ən gözəl diyarı olan Dərələzi cəmaatı. Hər birinizi salamlayıram. Bugün bu tədbirdə mən İsmail müəllimlə çoxdan dostluq, qardaşımızdır. Və mən əslən Şərqi Zəngəzur, Zəngilan rayonundanam. Və Zəngilan bilirsiniz də həm sağ, həm sol tərəfi 157 kilometr Ermənistandan səyrətdir. Bizim dövlət bayrağının aypara hissəsi Ermənistandır, ulduz Zəngilandır. Qabaqda İrandır. Və mən xatırlayıram bizim bu düşmənlərimizin 88-ci ildə törətdiyi cinayətlər ta 2023-cü ilə qədər. Və mən hər iki müharibənin iştirakçısıyam. 5 il günə gün müharibədə olmuşam. Xatırlayıram 80-ci ili Bakı Kafan deyilən bir poyuz vardı. Poyuz deyildi. O vaxt elektriskə yoxdur. Dartıb aparırdı. Və Bakı Yerevan, Bakı Noraşin deyilən vardı. Və mən onda uşaqdım. Təxminən 11 yaşım zadım olardı olmazdı. Vazala yaxın yaşayırdıq. Lobya çubuğu deyirik biz. Lobya çubuğunun üzrə gizlikanı bağlayırdıq. Güya su ilə oynuyorduk. Bu ermənilər də tam burada dururdu. Və başını da çıxardırdılar 2-ci polkadan yarıya qədər çölə. Və biz də ondan su ilə oynuyorduk. Mən 80-ci illərdən söhbət edirəm. Ama 80, 81, 82 hələ bu ara qarışmamışdan qabaq. Və biz də tam burada duran və yaxud da pəncərədən başını çıxaran, kafandan gələn bütün ermənilər hamısını yarası salırdıq. Və onlar Mincivanda düşürdülər yuyulmağa, orada da bir partiya dövürdülər, yola sağırdılar, yedirdi. Yəni bu düşmənlər tarixən 70 illərlə hazırladığı planları piçə çıxdı. Çünki Azərbaycanın dövləti var, bu dövlətin ordusu var, bu dövlətin gənc, bu millətin döyüşən olanları var. Və biz onların dərsin həm o zaman verdik, həm bu zaman verdik. Mən biraz istəyirəm, biraz geriyə gedim danışım. Çox adam deyir ki, 1-ci Qarabağ müharibəsində müharibə uduzulub. Mən müharibənin ikisində iştirakçısı olmuşam. Bu müharibədə olan texnika, bu müharibədə olan silah-sursat 1-ci Qarabağ müharibəsində olsaydı, oranın döyüşçüləri Yerevanı da dağıtmışdılar. Yəni bilin, telefon yoxudur ki, ailəli bir gənc zəng eləsin, övladını soruşsun ki, mənim övladım necədir? 3 il bir dağın üstündə qalırdı. 3 il tərpənmədən. Çox çətin bir vəziyyətdir o dövrdə. Və mən xatırlatmaq istəyirəm ki, 88-ci ildən 91-ci ilin 18 oktyabrına qədər milli münaqişə zəminində təxminən 1000 nəfər itkin düşmüş və şəhid olmuşdur. Buna deyirik milli münaqişə zamanında. 9 oktyabrdan Azərbaycan Silahlı Qüvvələrinin Ali Soveti qərarına yaradılıb 94-ün may ayının 12-sinə qədər təxminən biz 15.000 şəhid verdik. 15.000, 25.000 qazi oldu. Və bu 15.000 şəhid və qazi Ermənistanla döyüşmürdü. 2 ölkə ilə döyüşürdü. 366-cı diviziya vardı, yəni xatırlayır hər kəs. Qafqaz diviziyası deyirdilər və o ən çox Baqran hissəsində yerləşib, indiki bizim Hadrutda. Hadrutda da ermənilər yaşayırdı da, həm diviziyaydı, Baqran, həm də ermənilərdi. Və bu 1-ci Qarabağ döyüşçüləri böyük Rusiya ilə 366-cı diviziya ilə o qədər müharibə apardı ki, 4 ilə o boyda 2 dövlət 20% torpağı işğal edildi. Və baxın, zaman gəldi,
ve 2020 yılın 27 sentyabrında Ali Başkomandanın eş hücuma hazır ol gösterişinde 44 güne 20% torpaq azad edildi. Ve bugün bizim kalan neyimiz kalır İsmail Müəllim? Əsas məsələ Şərqi Zəngəzurda 35 kilometrdir da, yani 14 kilometre 98. ildə verilmişdi Rus'ta. Biraz da Stalin artırdı, elədi 35. Ve bununla da bitti. İnşallah ben